Sentyabr ayı bir çox məşhurların doğulduğu aylar sırasında yer alıb desək, heç də yanılmarıq. Bu ay dünyaya göz açanlar sırasında həmkarım xəyalini də əlavə etsək, lap yerinə düşər. Ayırbı ulduzun şov məkan verilişinin gözəl, cazibədar xanım aparıcısı xəyalə öz yaxınları və rəfiqələrini başına yığıb ad gününü onlarla qeyd etdi. Özəl gününə elə özəl də hazırlaşan xəyalənin həm görünüşü, həm də əhval-ruhiyyəsinin yüksək olması deyəsən qonaqların da aurasına müsbət təsir göstərib. Onlar o ki var oynayıb əyləniblər. Onu təbrik eləməyə gələnlər arasında rəqqasə Renka da yer alır. Hədiyələr, təbriklər, arzularla dolu bir yaşlı da belə arxada qoyan aparıcının özünə olan arzusu isə Özüm-özümə belə deyəcəm, Allahımdan çox razıyam ki, bugünkü günə qədər nə istəmişəmsə, bütün arzularıma nail olmuşam. Çox şükür, övladım, ailəm, çox xoşbəxtəm. Biz də virtual aləm kollektiv olaraq arzularının çin olmasını diləyirik, ay xəyalə.